İmişlidə iribunuzlu heyvanlar vaksinlənir. Məqsəd yarana biləcək xəstəliklərin qarşısını zamanında almaqdır. İmişli rayon baytarlıq idarəsi tərəfindən heyvanlar arasında yarana biləcək xəstəliklərin qarşısının alınması üçün lazımi tədbirlər davam etdirilir. Heyvanlar dabaq xəstəliyinə qarşı vaksinlənir. Ailə kəndli fermer təsərrüfatlarında olan heyvanlardan brusilyoza qarşı müayinənin aparılması üçün qan alınır. Mallar simmental cinsindən olan mallardır, Avropadan gətirilmişdir, yüksək məhsuldar heyvanlardır. Çalışırıq ki, gələcəkdə ümumiyyətlə rayonumuzda malqaranın cins çəkimini yaxşılaşdırması istiqamətində işlərimizi artıraq. Mübarizə tədbirlərinin aparılması üçün rayona lazımi vaksinlər də gətirilib. 92 min başdan artıq iri buynuzlu heyvanın yaxın zamanda vaksinlənib başa çatdırılması nəzərdə tutulub. Dövlət Baytarlıq Xidməti tərəfindən bizim rayonumuza verilən daba vaksini bölünərək baytar məntəqələrinə çatdırılmışdır. Biz demək olar ki, daba vaksini başa çatdırmaq üzrəyik. Bildirək ki, bugünə qədər rayon ərazisində iri buynuzlularda nodulyar dermatit, qara yara, xırda buynuzlu heyvanlarda çiçək, itlərdə quduzluq, quşlarda isə yarana biləcək digər xəstəliklərə qarşı profilaktik tədbirlər görülüb. Şahin Qurbanzadə, Rəhman Əsədov, Mirələkbər Hüseynov, İmişli.